Fahrettin Köse Türkiyə Respublikasının prezidenti Recep Tayyip Erdoğan-ın salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Recep Tayyip Erdoğan-a çatdırmağı xahiş etdi. Qonaq vurğuladı ki, Azərbaycan və Türkiyənin dövlət başçıları arasında sarsılmaz birli və qardaşlıq əlaqələri bütün digər qurumlar kimi səyyə nazirliklər arasında da əməkdaşlıq üçün yol göstəricisidir. Bu baxımdan ölkələrimizin nazirliklər sıx əməkdaşlıq həyata keçirir. Türkiyənin Səyyə naziri Qeydi ki prezident İlham Əliyevin rəhbərliyi ilə torpaqlarımızın işğaldan azad olunması dərin sevinç hissi bəxş edir. Nasil şəhidlərlə bağlı başsağlığı verdi, qazilərə şəfa dilədi. Şəh bəyanaməsinin əhəmiyyətini vurğulayan Fahirəddin Qoca bu sənəddə əksinin tapan hədəflər istiqamətində səhiyyə sahəsində də əlaqələri inkişaf etdirmək və dərinləşdirmək üçün çalışdıqlarını bildirdi. Türkiyə naziri dedi ki, ölkəsində səhiyyə sahəsində əldə olunan təcrübəni və elmi bilikləri Azərbaycanla həmkarlarla bölüşmək qardaşlıq borcudur. Bu dövlətimizin başçısının dəstəyi ilə Bakıda keçrilən Azərbaycan-Türkiyə səhiyyə biznes forumunun əhəmiyyətindən danışdı. Prezident İlham Əliyev Özbekistanda Türkiyənin dövlət partisi ilə görüşünü məmnunluqla xatırladı. Dostluq və qardaşlıq əlaqələrimizin bütün sahələrdə durmadan inkişaf etdiyini vurğuladı. Dövlətimizin başçısı Şuşa bəyanatına toxunaraq bunun münasibətlərimizdə rəsmi təzahürü kimi qiymətləndirdi. Bu bəyanatın məmlənin xalqlarımızın iradəsini, dövlətimizin maraqlarını əks etdirdiyini dedi. Azərbaycan prezidenti həm müharibə zamanı, həm də müharibədən sonrakı dövrdə Türkiyə həkimləri tərəfindən qazilərimizin müalicəsinə görə minnətdarlığını bildirdi. Dövlətimizin başçısı Türk dövlətləri təşkilat çərçivəsində əməkdaşlığı qeyd etdi. Bu baxımdan səhiyyə sahəsində də əlaqələrin təqdirəlayiq olduğunu dedi və Azərbaycan-Türkiyə səhiyyə biznes forumunun önəmli